Ermensanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan başqalarına dərs verməyə və bundan sonra seçki təşviqatı kampaniyasını sakit mərcada keçməsi üçün onu satqın adlandıran hər kəsin yerindəcə dəyilməsinə göstəriş verir. Bu barədə Ermensanın Qarparaq nəşri vətəndaş səciyi partiyasındakı mənbələrə istinadən yazır. Kampaniyanın ilk günündəcə Ermensanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyanın tərəfdarları və bəzi məlumatlara görə biznesmen Xaçatür Sukisyanın can güdənləri Arma bir əyalətində Paşinyanı satqın adlandıran vətəndaşı döyüb. Bizə zəng edən vətə vətəndaş bildirib ki, bu yaxınlarda analoji hadisə İrəvanın Şimal prospektində də baş verib. Paşinyanın ünvanında saatqın ifadəsini səsləndirən vətəndaş döyülüb. Bir neçə gün əvvəl isə Vanadzorda Paşinyanın ünvanında mənfi fikirlər səsləndirən vətəndaş alnəmirə ələştirilib və aparılıb. Paşinyanın tənqidinə görə ən ağır cəzalar isə 20 iyundan sonra veriləcək. Hakimiyyət bununla bağlı böyük planlar qurur deyə nəşir qeyd edib.